Azərbaycana gətirilən elektromobillərin sayında ciddi artım müşahidə olunur. Təkcə bu ilin yanvar-aprel ayları ərzində 476 ədəd elektriklə çalışan nəqliyyat vasitəsi idxal olunub ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 6,2% çoxdur. Sürücünün sərnişini qorumaq baxımından, yol nəqliyyat hadisələrinə düşmək, hətta piyadaların təhlükəsizliyini təmin etmək baxımından ən yaxşı nəqliyyat vasitələrdirlər. Üstəgəl də bunlarda turlantı qazları olmadığına görə, daxili yanma mühərriki olmadığına görə ətraf mühitə heç bir çirkləndirici maddələr atmırlar. Getdikcə həm elektromobillər istehsal edən istehsalçıların sayı artır. Dünyanın demək olar ki, avtomobil sənayesi olan bütün ölkələrində artıq kütləvi surətdə elektromobillər istehsal olunub. Sözü gedən nəqliyyat vasitələri həm də sürücülər üçün sərfəlidir. Elektromobillər daxili yanma mühərrikinin olmaması səbəbindən ənənəvi avtomobillərin daha səssiz və hamar olurlar. Digər bir üstünlüyü isə təmirə daha az vaxt və pul sərf olunmasıdır. Ümumiyyətlə, şəxsi zəmində isə vaxta qənaət deməkdir. Yəni, hər dəfə benzin doldurmağa ehtiyac olmur, yağını dəyişdirməyə ehtiyac olmur. Həmçinin digər tərəfdən isə ehtiyat hissələrinin aşınması prosesi həddindən artıq gec gedir. Adi avtomobillərdə 5000-dən bir, 6000 kilometrdən bir texniki baxışa getmək lazımdırsa, bunda bu maşınlarda bu proses 20000 kilometrdən bir həyata keçirilir. Elektromobilinizi istər yanacaq doldurma məntəqəsində, istərsə də evinizə şarj edə bilərsiniz. Bunun üçün sadəcə sizə 30 dəqiqə vaxt kifayətdir. Mən şəxsən özüm qaraj şəraitində, ev şəraitində charging-lə məşğul şarj edirəm. Amma mənim avtomobilimin üstünlüyü odur ki, adi qaydada 220 voltla charging etmək mümkündür. Ona görə də əsasən evdə edirəm bunu və heç bir problem olmur. Ekspertlərin fikrincə, elektromobildən istifadə ətraf mühitə uyğunluq, xərclərə qənaət və məhsuldarlıqla daxil olmaqla bir sıra üstünlüklər yaradır. Üstəlik, Nazirlər Kabinetin ötən ilin noyabrında qəbul etdiyi qərara görə, zavod buraxılış tarixindən 3 ilə kimi ötmüş elektrik minik avtomobilləri idxal gömrüyünə azad olunub ki, bu da sözü gedən maşınlar olan marağı artırıb. Nilufər Səlim, Zahir Haşımov, Telesəhər.